olsa məndən bütün yenidən belə müraciət etmək. Koronavirusla bağlı 190 manat bir dəfəlik yardım üçün imtina mesajı alanlar yenidən qeydiyyatdan keçə bilərlər. Onlar bunun üçün yerli məşğulluq idarələrinə, həmçinin e-mail vasitəsilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət etməlidir. Dövlət məşğulluq xidmətinin mətbuat katibi Əsmən Nərcümməddin qızı bildirib ki, imtina ilə bağlı narazılığı olan hər bir vətəndaşın müraciətinə cavab göndəriləcək. Həmin vətəndaşların şikayətlərinə 15 iş günü ərzində cavab verilir. Lakin təkrar yoxlanma tələb olunarsa, bu müddət uzadılava bilər. Vətəndaşlar müraciət ediblərsə, müddəqonlara cavab gələcək. İzləyəcəyiniz videoda yenidən qeydiyyat edəcəyiniz elektron ünvanlar göstərilib. Kanalı abunə olun ki, ən son məlumatlardan xəbərdar olasınız.